Xəbər verdiyimiz kimi, Azərbaycan və Türkiyənin gündəmində olan Sərvər Bəşirliyə veriləcək avtomobil hədiyyədir. Hədiyyənin təşəbbüskarı olan tanınmış teleavarıcı və prodüser Tariq Əliyev açıqlamasında deyib ki, Sərvərə hədiyyəni Rusiyada yaşayan iş adamı edib. Bu gün Sərvəri efirə qonaq çağırmışıq. Reklam fəaliyyətində Moskvada yaşayan dostum Sərvərin fotosunu döndərilib, dostları ilə ona yardım edib maşın almağa kömək etməsini istədim. Sağ olsun. Özü şaxsan Sərvərə maşın alacağını bildirdi. Sərvərin VAZ 2107 markalı avtomobil istəyini ancaq imkan daxilində ona daha yaxşı maşın almaqlarını deyən Tariq Əliyev artıq avtomobil axtardıqlarını da qeyd edib. Artıq avtomobil axtarışına başlamışıq. Səhər efirdən sonra gedib maşın alacağı. Bunun üçün sərvrənin sürüşürük fəsildə almışam. Maşının dövlət qeydiyyat nişanı isə sərvrənin istəyi ilə əvəlki maşında olduğu kimi qalacaq. Sərvr VAZ 2107 markalı maşını istəyir, ancaq çalışacaq ki ona daha yaxşı xarici markalı maşın alaq. Avtomobil birinci gün efirdə sərvrə təqdim ediləcək. Qeyd edək ki sərvr qırmızı rəngli köhnə avtomobillə Türkiyə yardım kampaniyasına qoşularaq yorğan döşək və digər ləvazimatlar aparan şəxs kimi Azərbaycan və Türkiyə mətbuatının ən çox danışıldığı şəxsdir.